Salam, sizlə avtostop qaza əleyhinə kursları məşqçi Aqil Rəhimovdur. Bir nüans haqqında danışmaq istəyirəm, dəmir yol keçidləri haqqında və necə olmalıdır, qaydası nədərdir? Bax, fikir verin, dəmir yol keçidinə yaxınlaşırıq. Bu işarə odur ki, 150-200 metr qalıb. Bu xət odur ki, biraz da yaxınlaşırıq. İndi 50 metr qalıb və qabaqda şlaqbaum yox, heç nə yox və deməli, stop işarəsi var. Nə etmək lazımdır? Sürəti azaltmaq lazımdır. Avtomagistralda olduğumuza görə çox ehtiyatlı olmalıyıq. Çox ehtiyatlı olmalıyıq. Stopun çatmamış biz dayanırıq. Ondan sonra hərəkət edirik. Qatarın olmadığını əmin olandan sonra hərəkətə başlayırıq. Diqqətinizə görə sağ olun. Yəni ki, yolun o tərəfində, sol tərəfində yol polisi haqlı olaraq stop nişanında dayanmayan sürücüləri cərimələyirdi, özü qəşən cərimələyirdi. Haradasa dəmir yolların özü bilirsiniz, yaxşı balı və yaxşı cəriməsi var. Diqqətinizə görə sağ olun, canınızı qoruyun, pulunuzu qoruyun. Sağ olun.